Gəncənin icra başçısı Elmar Vəliyev silahlı hücuma məruz qalıb. Oxu Azın əldə etdiyi məlumata görə Elmar Vəliyev Gəncə Unvermağının qarşısında silahlı hücuma uğrayıb. Hadisə nəticəsində Elmar Vəliyevin mühafizəçisi həlak olub. Yaralı icra başçısı Gəncə Mərkəzi Klinik Xəstəxanasına yerləşdirib. Bir az öncə sosial şəbəkələrdə yayılan növbəti məlumatda isə bildirildi ki, Elmar Vəliyev artıq həlak olub. Elmar Vəliyevə hücumun səbəbi açıqlanmasa da, onu Yunus adlı şəxsin güllələdiyi bildirilir.